ağzından ölmüş. Yoktu pulumuz, yoktu. Uşaklandı, caman uşaklandı. Dişleri yok ağzında. Baktınca kıvarsan kalacak. Dözemedim, benim milyon için dilenmişim. Ne bir altımız kızıl, üstümüz kızıl. Yaşayabilmeliyim. Hakkını isteyeni polis salır içeri. Burub qolunu verir əziyyət öz xalqına, haqqını qorumalı olan şəxslər indi də əks gedib qanına, girir sənin haqqına. Qışqırırsan Qarabağ, tez ağzıqı tuturlar, nə qışqırım mən açaq, söylə yoxsa Paşinyan, sənin adını belə çəkmək yasaqdır bizə, alış ey Qarabağım, alış, alış indi ya. Deyir şəhid oğluyam, deyir vecimə deyil. Deyir şəhid qızıyam, deyirlər cəhənnəmə. Gör nə günə qoydular canım Azərbaycanı, inan yazığım gəlir xalqıma, həm ölkəmə. Sanki çıxıb yezidlər imamın qarşısına, sanki düşmən xalqıdır, zülüm verirlər ona. 10 nəfərə sən zülüm verəndə bir fikirləş, cavab verə bilərsən qalxsa neçə milyona. Necə sussun, dinməsin bu xalq əgər məmurun var altında milyonu, Avropada mülkləri, nazir par-par parlayan villalarda yaşayır, kasıb isə toplayır işıq pulu çəkləri. Burada sən öz xalqına qaldıranda əlini, erməni yeravanda baxır buna sevinir. Soruşurlar ki, bunlar Azərbaycanlı deyil, cavab sizin əmələ baxanda çox bilinir. O əzdiyin, vurduğun, ağ bircək anaları haqqını istəmək üçün vaxt gələr çox gəzərsən. Öz ananı bax belə, baş ayaq aparsalar, görün buna səbr edib, görün buna dözərsən. Zalimin zalimliği öz qafasın yardırar, sadəcə buna zaman, sadəcə vaxt gərəkdir. Xalqına hörmət ilə, qayğı ilə rəftar üçün damarında milli qan, bir də ürək gərəkdir. Susma. Dözmə ey xalqım haqsızlığın önündə, sən selsən ki qarşında qaya dözüm gətirməz. Biz elə bir millətik nə pisliyi unutmaz, nə də yaxşılıq görsə yaxşılığı itirməz. İndi bildiz ki niyə neçə ildir həll olmur, geri qaytara bilmir bu millət Qarabağı. Sənə qan udduran o yezidlərin unutma, gün gələcək it kimi kəsiləcək qulağı. Gəlmədi bu lazım, bu torpaq lazım olmadı bizə taxı. Mən çürdüm, bax, öldüm burada. Mən məhv olmuşam, mənim içim tüyüyüb. Alın da mənim torpağımı, niyə almırsınız?